Muxtar Respublikanın Culfa şəhərindən 8-9 kilometr şimal-şərqdə, Darı dağın sıldırım yamacları arasında dəniz səviyyəsindən 800-900 metr hündürlükdə yerləşən Şorsu dərəsində arsenli su qaynaqları var. Arsenli su bir çox xəstəliklərin sağalmasında mühüm rola malik idi. Suyun tərkibinin araşdırılması hələ 1830-cu ildə Boskombonikov, 1868-ci ildə Arxilov və Sulkitsi tərəfindən aparılıb. 1928-ci ildə isə Langvargen bu suyun geoloji kəşfi ilə yanaşı kimyəvi tərkibini də öyrənib. Sonralar Darıdağ suyunun kimyəvi, fiziki, balneoloji, müalicəvi və başqa xüsusiyyətləri Azərbaycan Elmi Tədqiqat və Fiziki Təbii Alimlərlə Müalicə İnstitutunun, Azərbaycan Dövlət Tibb Universitetinin, Azərbaycan Milli Elmlər Akademiyasının Təbii Amillərlə Müalicə Bölməsinin əməkdaşlarından Akademik Qaşqay, Qarayev, Professor Əskərov, Əfəndiyev, Həsənov və başqaları tərəfindən ətraflı araşdırılıb. Son dövrlərdə isə aşkar edilib ki, Darıdağ arsenli isti suyunda müalicə olunan xəstələr üçün müəyyən edilmiş bir seansın müddəti 10-12 dəqiqədən artıq olmamalıdır. Əks halda ürək qan damarlarının genişlənməsi baş verər. Darıdağ suyu karbon qazlı, mərgümüşlü, yüksək minerallaşdırılmış xlorlu hidrokarbonatlı natriumludur. Polşada Kudova, Almaniyada Dürkgeim, Rusiyada Zingorsk sularının oxşarıdır. Lakin suyun tərkibindəki mineral duzların mütənasibliyi ilə Darıdağ suyu onlardan daha üstündür. İnsan organizmində elə bir toxuma, üzv və sistem yoxdur ki, bu su ona müalicəvi təsir göstərməklə onun iş qabiliyyətinin bərpasına səbəb olmasın. Darıdağ suyu qan yaradıcı xüsusiyyətə malik olub, qan dövran üzvlərinin fəaliyyətinə müsbət təsir edərək periferik qanın morfoloji tərkibini yaxşılaşdırır. Leykositlərin fagositoz qabiliyyətini artırır, qan azlığını aradan qaldırır. Bu su ilə müalicə daxili ifrazat sistemini fəallaşdırır, vegetativ sinir fəaliyyətini gücləndirməklə mədə, qaraciyər, böyrək və ürək əzələsində mübadiləni sürətləndirərək onların funksional vəziyyətini normallaşdırır. Bu xüsusiyyətlərinə görə Darıdağ suyu mədə, öd kisəsi, qaraciyər və vegetativ sinir sistemi ilə əlaqəli başqa xəstəliklərin müalicəsində geniş tətbiq edilir. Darıdağ suyunun maddələr mübadiləsinə təsirini öyrənən bir çox alimlər onun mübadilə pozğunluğundan yaranan artritlərə müalicəvi təsirini sübuta yetiriblər. Suyun təsirindən yaraların çirkdən tez təmizlənməsini, çətin sağalan yaraların qısa müddətdə, həm də çapıqsız sağalmasını həkimlər onun antiseptik, fagositor və bakterisid qabiliyyəti ilə əlaqələndirirlər. Müəyyən edilib ki, mərgümüşün litium, brom, maqneziyum, radioaktiv elementlər və başqa əhəmiyyətli maddələrlə müştərək təsiri maddələr mübadiləsinin bərpasına, periferik sinir sisteminin fəallaşmasına müsbət təsir göstərir. Ona görə də Darıdağ arsenli suyundan müalicə məqsədi ilə geniş istifadə olunması Muxtar Respublikada müalicə turizminin inkişafına öz töhfəsini verir.